skleroterapiya seansı eləyəcəyik. Mən 2 gün öncə sağ ayağın arxa nahiyəsini skleroterapiya eləmişdim. Burada belə göyərmələr var. Bu tam normal bir haldır. Yəni belə olmalıdır. Pasiyentlər o damar ağarandan sonra deyirlər ki, o formada qalır. Xeyr, belə göyərir, sonra tədricən sorulmağa başlayır. Bugün keçirik sol ayağın arxa nahiyəsinə. Həmişəki kimi başlayırıq iri damarlardan. Keçirik xırda damarlara doğru. Buralar həssas yerlərdir. Burada da çox səthi damarı var patientin. Keçirik bu hissələrə. Dərman yeritdiyimiz nahiyyədə dərmanın biraz göynəmə kimi hissiyyatı ola bilər. 1-2 dəqiqəyə o hissiyyatı keçir. Bir seansı bitirdik bu nahiyyə.